Ukraynada xüsusi əməliyyat başlayandan bugünə kimi Rusiya Silahlı Qüvvələri Ukraynada 2900-dən çox hərbi infrastruktur obyektini məhv edib. Bu barədə Rusiyanın Müdafiə Nazirliyinin mətbuat katibi general-mayor İqor Kanaşenkov bildirib. Onun sözlərinə görə Ukraynanın hərbi infrastrukturuna zərbələr davam edir. Minobrona Rusiya продолжает работу по анализу. Birləşmiş Ştatların gizli hərbi bioloji fəaliyyəti haqqında təqdim edilən sənədlərin təhlil işi davam etdirilir. Sənədlərə görə Amerika 2022-ci ildə Ukraynada quş, yarasa və sürünənlərin törədiciləri üzrə işlər aparmağı planlaşdırıb. Radiasiya üzrə mütəxəssislər rəsmi Vaşinqtonun tapşırığı ilə Ukraynanın insan biomateriallarını xarici ölkələrə təhvil verilməsini araşdırıblar. Ukraynada yaradılmış bioloji laboratoriyalarda koronavirus nümunələri ilə təcrübələr aparılıb.